Hər vaxtınız xeyir, Real Televiziyası Gürcüstandan xəbər verir. Bugün xarici agentlər haqqında qanun layihəsinə etiraz əlaməti olaraq keçirilən aksiyaların 41-ci günündəyik və bundan öncəki canlı bağlantılarımızda qeyd etmişdik ki, xarici agentlər haqqında qanun layihəsi may ayının 14-də Gürcüstan parlamentində 3-cü oxunuşda qəbul edildi və bundan sonraki prosesdə isə bu qanun layihəsi Gürcüstan prezidenti Salome Zurabişviliyə təqdim olunmalı idi. Zurabişvili isə öz növbəsində bugün keçirdiyi briefingdə xarici agentlər haqqında qanun layihəsinə veto qoyduğunu açıqlayıb və o açıqlaması zamanı bildirib ki, bu qanun layihəsi Gürcüstanın konstitusiyasına tamamilə ziddir. Əgər bu qanun layihəsi qəbul olunarsa, bu onların Avropaya inteqrasiyasına ciddi şəkildə ziyan vuracaq. Veto prosesi isə olduqca sadədir, çünki hökumət bu qanun layihəsinə heç bir dəyişiklik və təkmilləşdirmə etməyi düşünmür. Ona görə də bu qanun layihəsi ləğv olunmalıdır deyə Salome Zurabişvili çıxışı zamanı bildirib. Bütün bunların fonunda Gürcüstanın baş naziri İrakli Kabaxidze isə açıqlama verib və o bildirib ki, Salome Zurabişvilini veto prosesi çərçivəsində danışıqlara dəvət edir və o hökumətin danışıqlara açıq olduğunu bildirir və eyni zamanda Kabaxidze açıqlaması zamanı onu da qeyd edib ki, aksiyalar zamanı baş verən zorakılıqları qəti pis deyir, amma bu barədə radikal müxalifət cavab verməli, çünki onların fikrincə bu təxribatları məhz radikal müxalifət aparır. Bütün bunların fonunda Gürcüstan iqtisadiyyatına ciddi zərər verir bu aksiyalar. Aksiyalardan öncə dollar lari qarşısında 2,6 lari idisə, aksiyalardan sonra isə artıq 2,7 lariyə yüksəlib. Gürcüstan Milli Bankı isə valyutanı sabit saxlamaq üçün 60 milyon dollar satışa çıxardı. Və onu da qeyd etmək istəyərdim ki, Amerika Birləşmiş Ştatlarının mövqeyi bu məsələdə olduqca vacibdir. Biz əvvəl də qeyd etmişdik ki, James O'Brien Tiflisə səfəri zamanı bildirmişdi ki, Amerika Birləşmiş Ştatları əgər Gürcüstanda bu qanun layihəsi qəbul olunarsa, daha doğrusu bu qanun layihəsində heç bir dəyişiklik edilməzsə və aksiyalarda zorakılıqlar davam edərsə, Amerika Birləşmiş Ştatları Gürcüstana maliyyə yardımını dayandıracaq. Bugün isə Amerika Birləşmiş Ştatları Konqresi açıqlama verib və bildirib ki, iyun ayının 14-də Helsinki-də dinləmələr həyata keçiriləcək və bu dinləmələr fonunda Gürcüstanda baş verən hadisələrin Gürcüstan demokratiyasına və suverenliyinə təsiri və Amerika Birləşmiş Ştatlarının atacağı addımlar müzakirə olunacaq. Veto prosesinə isə qayıtdıqda politoloqlar bildirirlər ki, veto prosesi formal xarakteri daşıyır. Nəzərə alsaq ki, Hakim Gürcü Partiyasının parlamentdə səs çoxluğu olduqca yüksəkdir. Bu qanun layihəsinin vetosu 4 həftə sonra aradan qaldırılacaq və yenidən parlamentdə bu qanun layihəsi müzakirəyə çıxarılacaq. Və nəticə etibarilə gedişat onu göstərir ki, qanun layihəsi səs çoxluğuna görə qəbul olunacaq. Bizim Səsibilisidən hələlik çatdıracaqlarımız bundan ibarətdir.